Hər il kələm becərik biz. Satdığımızı satırdı, bəzən də görsən qalırdı biraz. Rüstəm Seyidov, Qusar, Düstahir kəndi, sahibkar. Düstahir kəndində neçə fermin işi elə kələm əkməkdir. Cəmaat işləyir sahədə, məhsul becərir, satış getmir damla. Bu arada Kobe-dən xəbər tutduq. Məsləhətli don gen olar deyirlər. Müraciət elədik, dəstək oldular. Aqrar tədarik və təchizat şirkəti bizdən 5 ton kələm aldı. Ümid edirik ki, gələcəkdə Kobe-nin dəstəyi ilə satışa davam edəcəyik. Həm cəmaat sahədə öz işində gücündə olar, həm də məhsulumuz öz alıcısını tapar.